Süleyman Rüstem de Komsomol şehri yazıp Sovet İttifakı yazıptır. Ama ne kadar bizim bu halkımızı oyatmak için bu Tebriz neter diyenler hasretiyle şehirler yazmış. Onun o Şehriyar'la yazıları, onun o Sehent'le yazıları, bak onlar hamısı bunları unutmalar mı? Ne olsun ki şimdi bu Komsomol hakkında da yazıp, kim yazmıyor bu Komsomol hakkında? Öyle bunların hamısı Komsomol'da olup be. Bes bu insanları unutmalar mı? Süleyman Rüstem kim adam, Semet Vurgun kim adam? Bunlar 10 illerle yetişirler. Azerbaycan tarihi bunların tarihidir, bunların hayatıdır. Hezan vursa bahçanız, şeyimi veririm. Süfrende şey tapmasan, çöreğimi veririm. Amansız olsun diye zerben cellat başında, bileğine şöbeşi, bileğimi veririm. Düşmenler nefesiyle zeherlese havanı, onda sana hazi tek külek mi veririm? Tufan kopsa, başına kayalar, dağlar uçsa, karşısına mendaya küreğimi veririm. Azarlık vuruşunda üreğim parçalansa, koparıp bu sinemden üreğimi veririm. Havalar
kimsen yok. Kahcah Süleyman çağır. Ən görkəmli nümayəndələrindən biri hesab olunan xalq şairi Nasir Dramaturq, tərcüməçi İctimai Xadim Süleyman Rüstəm
poeziyasından, onun yaracılıq fəaliyyətindən bugünkü ön dünyamızda əlbəttə ki, söhbət açılacaq. Süleyman Rüstəm 1906-cı ildə Bakı şəhərində Dəmirçıxana ailəsində dünyaya göz açıb. Onun ümumiyyətlə uşaqlıq illəri atasının yanında Dəmirçıxanada keçib. Və ümumiyyətlə onun tərcümə halına nəzər saldıqda qeyd etməyə vacib bilirik ki, o ilk əvvəllər Azərbaycan Dövlət Universitetində, daha sonra Moskva Dövlət Universitetinin Ədəbiyyat Fakültəsini bitirib. Əlbəttə ki, Süleyman Rüstəm poeziyasının, ümumiyyətlə onun yaradıcılıq fəaliyyəti daha çox Sovet ədəbiyyatının belə deyək, ən qızğın dövrünü əhatə edib. Ümumiyyətlə, Süleyman Rüstəm yaradıcılığına münasibət bir mənalı deyil, bəlkə də bugün elə düşünənlər də var. O mənada ki, Süleyman Rüstəm, ümumiyyətlə, onun yaradıcılığına münasibət həmişə bu müstəvidə olub ki, o daha çox sosialist yönlü bir qələm əhli olub, yəni partiyaya xidmət edən, Sovet ideologiyasına xidmət edən bir yazar olub. Amma biz bugün bütün bu məqamlara aydınlıq gətirəcəyik. Talib mənə elə bir xoşbəxtli nəsib edir ki, mən Süleyman Rüstəmi canlı görmüşəm, onunla ünsiyyətdə olmuşam, şeirlərini dinləmişəm. Maraqlı söhbətlərimiz olur. Mən yeroğlu insana ülviyyət istəyirəm. Dünyada hər millətə hürriyyət istəyirəm. Öz saadətim kimi saadət istəyirəm. Bugünüm sən ey vətən, sabahımsan ey vətən. Yəni o bayaqki mövzuya qayıtsaq ki, o Sovet sosialist yönlü yazar kimi qəbul edirdilər, amma o dövr üçün bu çox cəsarətli bir istəkləridir axı. Süleyman Rüstəm sağlığında Azərbaycan Sovet poeziyasının patriarxı idi. Və nəzərə alsaq ki, Süleyman Rüstəm 84 yaşında dünyasını dəyişib və onun məhəbbət dolu şeirləri, o gənclik eşqi ilə, ehtirası ilə alovlanan şeirləri, qəzəlləri məsələ o illərə təsadüf edir. Gəl, gəl, ey yal söyləməkdən mən yoruldum, gəlmədin. Sən özün oldun səbəb hicrana, hicran neynəsin? Özgə bir gül üzlüyə versəm könül, ey mi vəfa, sən özündən günahkarsan, Süleyman neynəsin? Varsa şübhən sözümə, onda buyur, al gözəlim, ürəyim qəbrə qədər səndə əmanət qalsın. Gəl Süleyman o qızıl gül dodağından öpsün, torpaq altında da ağzında bu ləzzət qalsın. Bu məqamı xüsusilə vurğulamaq istəyirəm ki, əziz tamaşaçılarımız, bizim xalq şairi Süleyman Rüstəm Azərbaycan ədəbiyyatında həm də onu fərqləndirən qələm yoldaşlarından nə idi? Azərbaycan dilli qəzəlin yaradıcısı olmasıdır. Ümumiyyətlə, doğrudan da çox onun dəyərli bir-birinə maraqlı rəngarəng qəzəlləri var. Deyir, can deyək, can eşidək, can evinə can gəlsin. Süleyman Rüstəm qəzəlxanlığa uyub sosialist qələbələrini tərənnüm etməməkdə suçlandırılıb. Bu nə zaman idi? Bu o zaman idi ki, qəzələ təqiblər var idi, münasibət yaxşı deyildi və Əliğa Vahid təqib olunurdu. Və belə bir məqamda Süleyman Rüstəm, baxmayaraq o plenumun qərarına, baxmayaraq o rejimin o qadağalarına bir cəsarət özündə toplayıb bir Süleyman Rüstəm şəxsiyyəti olaraq qəzələ müraciət etdi və sırf Azərbaycan dilli qəzəlin yaradıcısına çevrildi. Və bununla da Əliğa Vahidi təqiblərdən mən fəxr edirəm, çünki əleyhimdə nə varsa, sən tək gözələ, gözləri ceyranı deyirlər. Məndən sənə ey gül, nə deyirlərsə inanma, səndən də gəlib gündə Süleymana deyirlər. 70-ci ildə qələmə aldığı bir şeiri var, deyir, canan üzümə bir kərə gülsəydi nə dərdim. Mən tək o da bir qədrimi bilsəydi nə dərdim. Tutsaydı baharın gülərindən, ətəyindən, könlüm bağının seyrinə gəlsəydi, nə dərdim. Aydın seçə bilsin deyə hər yaxşını pistən, qəlbində olan...